Və Şəbnəm xanımdan bir mahnı işləyəcəyik yazdırdı. Sizin verilişiniz mən istərdim ki, həmişə bax bu səviyyədə olsun. Çox yüksək səviyyədə gedir. Elə də olacaq, çünki mən hələ varam sən orada. Biraz boğazdan yuxarı çıxdı, bağışlayayım mən sən. Aparıcıdan, yox, xeyr. Boğazdan yuxarı, mən belə şeylər sevmirəm. Bir dəqiqə, siz vy ruski znayici, anglijski. Bildiyim bunu. Drogo inostranu, ya ne znayim. Mən özüm rus dilliyəm, mənim rəfiqələrim də. Təşəkkür edəm. Rus dilli olurlar. Şəbnəm xanım, onda gəlin bir dəqiqə. Devr, elə devr idi. Gəlin.